Yoran boyda rəzalət, məktəb direktoru şəhid qızından almış olduğu rüşvəti qaytarmaq istəmir. Video şikayət Yoran boy rayonu Zeynalov adına Dəli Məmmədli şəhər orta məktəbinin direktoru Gültəkin Cəfərova şəhid qızından 1300 manat rüşvət alıb. Bu barədə Dünyanın Səsi Azad Söz Gedən Məktəbin müəllimi Xələfova Elnara Ədalət qızı tərəfindən şikayət edilir. Xələfova Elnara Ədalət qızı, atam 1992-ci ilə 1-ci Qarabağ müharibəsini şəhid edin. Mən 2007-ci ildə Gelanbay rayonu Dəli Məmmədli şəhərində tam orta məktəbində müəllimə kimi işləmişəm. Bir harca il yarı, 2 il bundan qabaq mən direktordan xahiş elədim və pul da müqabilində mənə sinif verildi və sinifim yarımçıq qaldı. Sinifim yarımçıq qaldı. Nə qədər pul vermişdiniz? 1300 manat da pul vermişdim. 1300 manat pul verdim. Bir müddətdən sonra sinif müəllimindən aldılar ki, müvəqqəti olaraq keçmiş həyat yoldaşım şikayət ərzində sinif müəllimindən alındı, deyildi ki, müvəqqəti. Amma o müvəqqəti, bu müvəqqəti hələ də sinifim qayıtmadı mənim. Cənab Nazirdən xahiş edirəm. Cənab Nazirdən, Emin Əmrullayevdən xahiş edirəm, Cənab Nazir. Mənim səsimə hara yazmışam, kimə yazmışam, müraciət eləmişəm, mənim müraciətimə heç kim baxmayıbdır. Belə ki, məktəb direktoru vəzifə səlahiyyətlərindən sui-istifadə edərək 2019-cu ildən şəhid qızından almış olduğu rüşvət müqabilində ona sinif verməli imiş. Sonradan isə həmin sözü gedən sinif Xələfov Elnarənin əlindən alınaraq başqa şəxsə satılıb. Bugünə kimi bütün dövlət qurumlarına çoxsaylı müraciətləri olan şəhid qızı məktəb direktoru Gültəkin Cəfərovadan vermiş olduğu pulunu geri ala bilmir. Direktor Gültəkin müəllim deyir, burada mənəm Bağdatda kör xəlifə. Məktəbdə ucdan tutma rüşvət yığır, korrupsiya əməlləri ilə məşğuldur və pedaqoji kollektivin üzvlərini təhqir edir. Redaksiya olaraq inanırıq ki, səsləndirilən iddia ilə bağlı Təhsil Naziri Emin Əmirullayev eləcə də Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin rəisi Nazim Rəcəbov cənabları şəhid qızının şikayətinin araşdırılması ilə bağlı qanuna müvafiq formada göstəriş verəcəklər. Dünyanın səsi olaraq qarşı tərəfində söz haqqını tanıyırıq.